7 gün borcumu ala bilirəm mənə. Qaxar lililəti o, dəstə dəstə gülilətli o. Hə, gələ, hə, dədə. Oğlum, bana konuşu mənə axtar. Biraz ona borcum var. Gəli verəsən dağından. Denə atın Bakıya işləməyə gir. Gəlsin bir də işləsin, pul qazansın, gəl borcum verəcəksən. Ay, adından çıxmasın, ha. Gəli verəsən, denə atan Bakıda işləyib, gətir pul verəcək. Yaxşı dədə, deyərəm. Bu ne şey kaldı? Dedem hani? Benim dedem Bakıdadır. Geçiyorum ne kadar? Ne başa? O mal borcu var. Dedem Bakıya işlemeye gelir. Gelende pulu verecek. Ben dedem mal borcu var. Vermir. Ben de çıkıyorum yok abi. Abi kalan abi gelende pulu verecek. Abi gelende pulu verecek. Gelende pulu verecek. Ha, düdük. Allah'ına şükür elə ki, mən Bakıdayım. Yoxsa sana görsənlər mi? Televizor baxlar, bax, nətər olur. Bu